Yevlax rayonunda 1991-ci il təvəllüdlü Şirvan yetkinin yaşına çatmayan Samirəyə qarşı seksual xarakterli hərəkətlər edib. Şirvan evli olduğu halda dostu İntiqamın 2009-cu il təvəllüdlü qızı Samirə ilə müxtəlif yerlərdə görüşüb, onunla mobil telefon vasitəsilə danışaraq ona sevdiyini bildirib. Daha sonra Şirvan Samirə ilə cinsi əlaqəyə girmək qərarına gəlib. Şirvan həmin niyyətini həyata keçirmək məqsədi ilə VAZ 2160-61 markalı avtomobillə Samirə ilə birlikdə kəndin ərazisinə gedib. Şirvan həmin gün saat 14 radələrində həmin avtomobili yolun kənarında heç kəsin olmadığı yerdə saxlayaraq avtomobilin arxa salonunda oturacağın üstündə Samirə ilə cinsi əlaqədə olub. Hadisəni törədən Şirvanın barəsində Cinayət Məcəlləsinin 152.1 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Şirvan ona elan olmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, zərər çəkmiş Samirəyə sevdiyini, onunla ailə həyatı qurmaq istədiyini bildirib. Hadisə günü tanışım Vüsala məxsus VAZ 2160-61 markalı avtomobili ustaya aparmaq adı ilə ondan alaraq həmin avtomobili yolun kənarında heç kəsin olmadığı yerdə saxladım. Avtomobilin arxa salonunun oturacağının üstündə Samirə ilə cinsi əlaqədə oldum. Mən Samirə ilə cinsi əlaqədə olduğum üçün peşman oldum deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş qismində ifadə verən Samirənin sözlərinə görə atasının dostu Şirvan tez-tez onlara gəlib. Məni sevdiyini, həyat yoldaşı ilə boşanaraq mənimlə ailə quracağını bildirdi. 9 yanvar 2024-cü ildə məni avtomobili ilə apardı. Mənə avtomobildə əxlaqsız video göstərdi. Mənimlə cinsi əlaqədə olmağı dedi. Bildirdi ki, əgər cinsi əlaqədə olmazsam, mənimlə evlənməyə imkan verməyəcəklər. Mən də onunla evlənmək məqsədi ilə cinsi əlaqəyə girdim, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu iş üzrə zərər çəkmiş Samirənin qanun nümayəndəsi qismində ifadə verən atasının sözlərinə görə təqsirləndirilən şəxs Şirvan onun dostu olub. Həyat yoldaşımın bibisi zəng edərək Samirəni Şirvanın qaçırdığını bildirdi. Həmin vaxt 102 xidmətinə zəng edərək qızımın Şirvan tərəfindən qaçırılması barədə məlumat verdim, deyə şahid ifadəsində göstərib. Bu cinayət işinə Yevlax rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Şirvan 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.